Ramiz Eyüboğlu Quliyev, Azərbaycan musiqiçisi, görkəmli tarzən, Azərbaycan sesləri xalq artisti, Azərbaycan Respublikasının dövlət mükafatları yatım. 30 aprel 1947-ci ildə Ağdam şəhərində dünyaya göz açmışdı. Ağdam musiqi məktəbi illərində Şur Xalq Çalğı Alətləri Ansamblının tərkibində bir çox müsabiqə və festivallarda iştirak etmiş Ramiz Quliyev 1957-ci ildə Respublika musiqi kollektivləri arasında Bakıda keçirilən festivalda Azərbaycan Dram Teatrında keçirilmiş musiflər heyətinin sədrində kimi Əfrasiyab Bədəlbəyli və Səyir Rüstəmov birinci yer qazanmışdı. 1961-ci ildə isə Moskvada keçirilən Xalq Təsərrüfat Nailiyyətləri sərgisində iştirak edib medal və fəxri fərmanlarla təltib olunmuşdur. Bu illər ərzində Ağdam rayon Priyonerlər evində tar qısas üzrə dərnək rəhbəri və Əbdürrahim bəy Haqverdiyev adına Ağdam Dram Teatrında musiqi hissə müdiri olub. 1963-64-cü illərdə Ağdam bir saylı orta qısas musiqi məktəbində, 65-74-cü illərdə isə Bakı şəhər 20 saylı musiqi məktəblərində təhsil almışdır. 74-cü ildə onun həyatında əlamətlər olmuşdur. Belə ki, həmin ilin ayında musiqiçilərin Zaqafqasiya festivalında birinci mükafatı, oktyabr ayında isə Moskvada keçirilən estrada artistlərinin 5-ci mütfaq müsabiqəsində laureat adına layiq görülmüşdür. 1980, 82, 86, 92, 94-cü illərdə musiqi məktəbləri arasında xalq çalğı alətləri üzrə keçirilən Respublika müsabiqələrinin təşkilində iştirak etmiş musiflər heyətinin sədri olmuşdur. 86-cı ildə Bakıda keçirilən Orta Asiya və Qafqaz Respublikalar arasında müsabiqənin təşkilatları komitəsinin musiflər heyətinin üzvü kimi iştirak etmişdir. 97-ci ildə isə bilavasitə onun təşəbbüsü ilə Tarzan Mirzə Sadiq Əsədoğlunun anadan olmasının 150 ilinə həsr olmuş Xalq Çalğı Alətlər Parçalarının Respublika müsabiqəsi keçirilmiş Ramiz Quliyev həmin müsabiqənin müsiflər heyətinin sədri və təşkilat komitəsinin üzvü olmuşdur. 81-84-cü illərdə 18 və 19-cu çağırış Nəsimi rayonun Xalq Deputatlar Sovetinə keçilib. Ramiz Quliyev hazırda Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında öz pedagoji fəaliyyətini davam etdirməkdədir. Onun xarici Azərbaycan və bəstəkarlarının tar ilə partapiano üçün işləyib köçürdüyü bir çox olduqca dəyərli əsərləri çapdan çıxmışdır. Ramiz Quliyev hazırda Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında öz pedagoji fəaliyyətini davam etdirir. Onun xarici və Azərbaycan bəstəkarlarının tar ilə partapiano üçün işləyib, köçürdüyü bir çox olduqca dəyərli əsərləri çapdan çıxmışdır. Bir sıra dərsliklərin, proqramların, elmi məqalələrinin, metodiki vəsiyyətlərinin müəllifidir. Onun sinifini bitirmiş tələbələr Azərbaycanın ali və orta qısa tədris müəssisələrində, orkestr və ansambllarda, eləcə də xarici ölkələrdə fəaliyyətlərini davam etdirməkdədir. Ölkənin yüksək adları və elmi dərəcələrlə təltib olunmuşdur. Dünyanın 30-dan artıq ölkəsində, həmçinin Azərbaycanda Ramiz Quliyevin ifasında muğamlar və xalq musiqisi nümunələri, Azərbaycan xarici ölkə bəstəkarlarının əsərləri, müxtəlif orkestrlərin müşayiəti ilə alınaraq DVD, VCD, video kaset, kompakt disk və audio kaset formasında kütləvi tirajla çap olunaraq nümayiş etdirilir.